Namazları daimi gecikdirən, hətta namazın vaxtı çıxana yaxın qılan kəslərə nə nəsihət edərdiniz? Əlbəttə bu doğru əməl deyil. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müxalif olan əməldir. Şəriətə müxalif bir əməldir. İnsan bu əməllərinə görə günah daşıyır. Və həmçinin insanın xeyirdən məhrum olması, müvəffəqiyyətdən məhrum olması, Allahın rəhmətindən getdikcə bu yolla uzaq düşməsi və onun namazları tərk eləmə qorxusu ilə üzbəyüz olması, vaxtının, ömrünün, ruzisinin, bərəkətinin getməsinin ən böyük səbəblərindəndir. Çünki bizim yaradılış qayəmizə baxsaz, yaradılış qayəmiz nədir? Allah Subhanahu və Teala ibadət. Allah Subhanahu və Teala öz kitabında deyir ki: "Və mə xalaqtul cinnə vel insa illə liya'budun." Mən cinləri və insanları yalnız mənə ibadət etsin deyə yaratdım. Bizim yaradılış qayəmiz budur. Əgər insan yaradılış qayəsi olan ibadətdə belə səhlənkardısa, onun başqa işləri necə ola bilər? Çünki insanın bütün xeyirləri, ona verilən bərəkətlərin başı onun namazındadır. Bütün xeyirlər onun ibadətindədir. Necə ki Allah Subhanahu wa Taala deyir ki, əgər sizin Allah olan ibadətiniz olmasaydı, Allah qatında dəyər qiymətiniz olardı. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, gözümün nuru namazda edildi. Həmçinin namazla rahatlanmağı sevərdi və başqa-başqa buna misal göstəriləsi çoxlu ayələr və hədislər var Allah Subhanahu Taala'nın kitabında və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində. Əlbəttə insanın bu əməli etməsi və bu əməlin üzərində davamlı olması insanın xeyirdən məhrum olmasıdır. Şeytani vəsvəsələrə aldanması, həmçinin Allah Subhanahu va Taala'nın rəhmətinə ümid bəsləməsidir. Bu da əlbəttə ki, Allah Subhanahu Taala rəhimlidir. Amma Allah Subhanahu va Taala rəhimli olduğu kimi həmçinin əzabı da şiddətlidir. Allah Subhanahu va Taala'nın edilən ibadətə ehtiyacı yoxdur. Yəni ibadəti yola verirmiş kimi, sanki ibadət etdim deyilən kimsənin halı kimi ibadət etmək lazım deyil. Yəni ibadət etdim mi? Etdim. Yəni belə ibadətə Allahın ehtiyacı yoxdur. Zaten ibadətin ən kamilinə də Allahın ehtiyacı yoxdur. Allah Subhanahu va Taala bizə ibadəti vacib edib. Nə üçün? Bizim özümüz üçün. Çünki bu ibadətin faydasını dünyada da axirətdə görən insanın özüdür. Allah Subhanahu va Taala buna möhtac deyil. Allah Subhanahu va Taala bizə vacib edib, bizi imtahan edir bu ibadətlə. Kim Allah Subhanahu va Taala'nın əmrinə boyun əyərsə və ibadətləri vaxtı-vaxtında yerinə yetirərsə, əlbəttə bütün xeyirlərə müvəffəq olmuş olar. Həmçinin Allah Subhanahu va Taala öz kitabında, yəni namazında səhlənkar olan kimsələri hədələmişdir, çəkindirmişdir. Hansı ki Allah Subhanahu va Taala deyir ki: "Fəvaylul lil musallin." Vay olsun namaz qılanların halına. Hansı namaz qılanların? Əlləzinəhum an salatihim sahun. Onlar namazlarında səhlənkardırlar. Onlar namazlarında səhlənkardırlar. Allah Subhanahu va Taala namazlarına səhlənkar yanaşan kimsələrə deyir ki, vay olsun. Əlləzinəhum yuraun. Namaz qıldığı zaman insanlara göstərilmiş kimi namaz qılarlar. Yəni Allah üçün yox, vaxtı vaxtında, layiqincə, Allahın əmr etdiyi kimi, Peyğəmbər sallallahu aleyhi ve sellem etdiyi kimi yox, əksinə insanlara göstərilmiş kimi namaz qılar və həmçinin də namazlarında səhlənkar olarlar. Allah Subhanahu va Taala deyir ki, vay olsun o namaz qılanlara. O kimsələr ki, namazlarında səhlənkardır. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlib soruşulan ona dedi, soruşulan olduğu zaman deyəndə ki, Allahın Rəsulü, ən əfsəl əməl hansı əməldir? Deyir ki, əs-salatu ala vaxtihə. Vaxtında qılınan namaz. Yəni əməllər içərisində ən əfsəl əməl vaxtında qılınan namazdır. İnsanın namazlarını gecikdirməsi əlbəttə doğru deyil. Çünki alimlər deyir ki, insanın namaza səhlənkar yanaşması, namazı tez qılması, namazın vaxtını gecikdirməsi, namazda zikirləri az etməsi hamısı nifaqın əlamətlərindəndir. Yəni münafiqliyin əlamətlərindəndir. İnsan tam münafiq olmasa da sanki münafiqin əlamətləri bu insanda artıq ortaya çıxmışdır. Nə ilə? Namazda səhlənkar yanaşması ilə, namazı gecikdirməsi ilə, namazda rükunu, səcdəni lazımca etməməsi, namazı tez qılması, zikirlərini az eləməsi, bunlar hamısı nifaqın əlamətlərindəndir. İnsan çalışmalıdır ki, bu şeylərdən çəkinsin. Çünki bilsin ki, bu həyat qısadır. Bizim nəfəslərimiz sayılıdır, günlər sayılıdır. Heç kim bu dünyada, yəni ölməyəcək kimi yaşamayacaq. Qısa bir həyat və ölümümüzün nə vaxt gəldiyini də bilmirik. Bu ölüm də böyüyə, balacaya baxmır. Məgər qəbirstanlığa gedəndə insan görmürmü? Anadan doğulan təzə kimsələr, ana bətnində ölən kimsələr, 3-5 yaşdakı kimsələr, özü yaşındakı kimsələr torpaq altındadır. İndi heç adları da çəkilmir. Heç sayılmırlar. Amma onları ucaldan nədir? Onları xeyrə müvəffəq olmasına səbəb olan nədir? Dünyada etdiyi salih əməllər. Onların da başında gələn əlbəttə namazıdır. Və qiyamət günü insanın ən birinci soruşulacaq şeyi də namazdır. Hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləmdən gələn hədisdə deyir, Allah Subhanahu taala mələklərə deyəcək ki, qulumun əməllərinə baxın. Görün fərzləri yerindədirmi? Əgər fərzləri yerindədirsə, vaxtı-vaxtında qılınıbsa, xuşu ilə Allahın istədiyi kimi qılıbsa, nə gözəl. Əgər yerində olmazsa Allah Subhanahu wa Taala deyər ki, baxın görüm onun nafilələri varmı? Nafilələri varsa, nafilələrindən götürülüb fərzdəki kəsrlər doldurulacaq, düzəldiləcək. Yəni insan gərək bu şeylərə diqqət yetirsin. Çünki ən birinci soruşulacaq şey namazı olacaq. Və zaten yaradılmış qayemiz də əvvəldə vurğuladığımız kimi bizim ibadətdir. Zaten bizim bir namazımız var, başqa nəyimiz var ki? Əgər insan bu namazda da belə səhlənkar olarsa, onda bunun başqa əməllərindən heç danışmağa ehtiyac olmaz ki. Bunun Quran oxumasından, zikirlərindən, övlad tərbiyəsi olsun, duasından, digər xeyir əməllərindən heç söz açmağa ehtiyac yoxdur. Əgər insan Rəbbinin vacib etdiyi ən mühim, ən vacib olan ibadətə belə səhrənkarsa, digər əməllərini heç danışmağa ehtiyac yoxdur. Ona görə insan Allahdan qorxmalıdır və bilməlidir ki, bu nəfəsləri sayılıdır. Qorxsun ki, Allah Subhanahu va Taala onun canını bu səhlənkarlığın üzərində almasından. Həqiqətən insanın dünyasının da axirətində qaralmasına ən böyük səbəblərdən birisidir. İnsanın ibadətlərdə səhlənkarlıq etdiyi halda canının alınması. İnsan gərək Allahdan qorxsun, Allaha tövbə etsin və Allaha dua etsin ki, ya Rabbim, məni sənə layiqincə ibadət edən bəndələrdən elə. Ya Rabbim, namazları vaxtı-vaxtında yerinə yetirməyə, qılmağa məni müvəffəq elə, ya Rabbim. Məni nəfsimlə bir göz qırpımı belə baş-başa buraxma, ya Rabbim. Allah Subhanahu va Taalaya dua eləmək və həmçinin də namazları vaxtı-vaxtında əda etməyə çalışmalıdır və səhlənkarlıqdan əl çəkməlidir. Yoxsa əks halda, yəni bunun aqibəti heç də yaxşı olmayacaq. Qorxsun ki, o verilən namaz neməti o səhlənkarlığına görə onun əlindən alınsın. Və bilməlidir ki, ibadət Allah Subhanahu va Taala'nın ona verdiyi bir lütfdür. Özünün hörməti sayəsində deyil o ibadət. Allah Subhanahu va Taala'nın ona verdiyi bir lütfdür. Bir ikramdır və ehsandır. Əgər doğru düzgün şəkildə yerinə yetirməzsə, qorxsun ki, o nemət onun əlindən alınar. Allah qorusun, Allah bilir doğrusunu.